Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ilə Belarus Prezidenti Aleksandr Lukaşenko arasında görüş keçirilib. Qeyri-rəsmi görüş 5 saat gecə yarısına qədər davam edib. Rəsmi görüş zamanı isə Azərbaycan-Belarus sənədlərinin imzalanması mərasimi olub. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi ilə Belarus Respublikasının Kənd Təsərrüfatı və Ərzaq Nazirliyi arasında baytarlıq sahəsində anlaşma və əməkdaşlıq haqqında anlaşma memorandumu Azərbaycanın Kənd Təsərrüfatı Naziri İnam Kərimov və Belarusun Kənd Təsərrüfatı və Ərzaq Naziri İvan Krupko imzalayıblar. Azərbaycan Respublikasının Dövlət Turizm Agentliyi ilə Belarus Respublikasının Milli Turizm Agentliyi dövlət qurumu arasında turizm sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Belarusun Xarici İşlər Naziri Vladimir Makey imzalayıblar. Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Belarus Respublikasının Energetika Nazirliyi arasında energetika sahəsində əməkdaşlıq məsələlərinə dair anlaşma memorandumunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Belarusun Xarici İşlər Naziri Vladimir Makey imzalayıblar. Sənədlərin imzalanması mərasimindən sonra İlham Əliyev və Aleksandr Lukaşenko mətbuata bəyanatlarla çıxış ediblər. Aprelin 14-də Quballı rayonu ərazisində Ermənistanla dövlət sərhədində yeni hərbi hissə sərhəd komendantlığı xidməti döyüş fəaliyyətinə başlayıb. Dövlət sərhəd xidmətinin mətbuat mərkəzindən Axaraza bildirilib ki, bununla əlaqədar təşkil olunan mərasimdə DSX-nın rəisinin mavini general-leytinant İlham Mehdiyev çıxış edərək yeni hərbi hissənin fəaliyyətə başlaması münasibətilə DSX-nın rəisi general-polkovnik Elçin Quliyevin təbrikini şəxsi heyətə çatdırıb. Yeni hərbi hissənin açılışını bildirən rəmzi lent kəsildikdən sonra tədbir iştirakçıları sərhəd komendantlığının şəxsi heyətinin xidməti döyüş fəaliyyətinin təşkili üçün yaradılmış şəraitlə tanış olub. O cümlədən xidməti otaqlara, kazarma və yeməkxanaya, hamam, çamaşırxana, ambar, silah və texniki vasitələrə, avtomobil texnikasına baxış keçiriblər. Tədbirin sonunda xidməti fəaliyyətində fərqlənmiş hərbi qulluqçular təltif olunub. Deyilənə görə Zəfər Parkına giriş pulludur 2 manata. Olsun, lap yaxşı, ümidvaram ki, ən azından məktəblər üçün pulsuz olacaq. Bunu sabiq deputat Etibar Hüseynov bildirib. O qeyd edib ki, burdan yığılan pulların yaşat fonduna köçürülməsinin tərəfdarıdır. Hətta çox istərdim ki, gələcəkdə istirahətə gələnlər üçün Şuşa və Kəlbəcərə, o cümlədən Ağdamada giriş pullu olsun. Simvolik 50 qəpik, 1 manat və ya kim nə qədər istəsə, niyə də yox? Bugün ölkə boyu az qala bütün şəlalə, göl və s. pullu edilib ki, bura filankəs pul qoyub əziyyət çəkib. İndi istirahət üçün getdiyin həmin məkanlar üçün insanlarımız can qoyub, qan töküb. Onların özlərinə və ailələrinə azacıq yardım payımızı vermək niyə də olmasın? Amma yenə də yaşat fonduna yığılmaq şərti ilə. Sabiq deputat bildirib ki, bu addım hamının ürəyincə olar. Hər kəsə istirahətdən əlavə ruhən və mənən bir rahatlıq da gətirər. Qarabağdakı Rusiya sülh məramlarının komandanı general-leytinant Rüstəm Muradov aprelin 9-u Ermənistan başnaziri Nikol Paşinyanla görüşdən dərhal sonra Xankəndində erməni biznesmənlər Artak Balayan və Armen Balayanla görüşüb. Qafqaz İnfonun məlumatına görə bu barədə Hraparak nəşri yazıb. Onların Şərab Respublikası adlı restoranda görüşərək birlikdə nahar etdikləri bildirilib. Görüşün təxminən 2 saat davam etdiyi qeyd olunub. Burada diqqət çəkən vacib məqam isə Armen Balayanın ex-prezident Robert Koçaryanın ən yaxın adamlarından biri olmasıdır. Rüstəm Muradovun bu görüşü Ermənistandakı hakim siyasi dairələr tərəfindən bir mənalı qarşılanmayıb. Ermənistanın baş naziri Nikol Paşinyan, Ermənistan Respublikasının prezidenti Levon Terpetresyanı ittiham edib. O bildirib ki, Levon Terpetresyan 2018-ci ilin yayında ona Qarabağda torpaqları geri qaytarmağı təklif edib. Stat, mən birinci prezidentim mənimlə 2018-ci ilin iyulunda görüşü zamanı dediyi sirri açacağım. O dedi, torpaqları artıq verilməlidir. Birinci prezidentin bütün hallarda o gün formalaşan baxışları bu çərçivəyə sığmırdı. Yerdə qalanlar isə dəyərləndirmə məsələsidir deyə Paşinyan bildirib.
Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə aprelin 15-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək, gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 10-12, gündüz 18-21, Bakıda gecə 10-12, gündüz 18-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-55% təşkil edəcək. Aprelin 15-də Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşəyə çaxacağı, qısa müddətli yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-12, gündüz 20-25, dağlarda gecə 0-5, bəzi yerlərdə 8-10, gündüz 10-15, bəzi yerlərdə 18 dərəcə isti olacaq. Aprelin 15-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.